sonra. Çünkü o artık öz ifasını təqdim etməyə hazırdır. Rövşən Cüvüsov ve nömrəsi 506 təhniyə çıxmağa hazırdır. Ama tanıtım çarxından dərhal sonra. Mənim adım Rövşəndir, 26 yaşım var. 2007-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirmişəm. Avrovizya müsabiqəsində isə öz səsimə, ifa tərzimə və beynəlxalq müsabiqədəki qalibiyyətimə güvənib gəlmişəm. İnanıram, hər şey yaxşı olacaq. Ağlaya, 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 yara.
Teşekkür ederim, çok sağ olun. Qaranlıqda ağlayan yox, bizim için güzel bir mahnı ifa eləyən Rövşən Civişov idi.